Salam dostlar, belə bir gözəl modern tipli monolit betonla qoşa daşla inşa olunmuş əla bir həyət evi satılır. Evimiz 200 torpaq sahəsində inşa olunub, kubçalıdır. Evimizin çöl görünüşüdür. Evin hər bir tərəfinə keçmək üçün evin mətbəx hissəsinə yer qoyulub. Həyət yanı sahəsini görürsünüz. Kifayət qədər iri həyəti var. 2-3 maşın sərbəst şəkildə həyətdə yerləşir. Birinci, ikinci mərtəbə beton monolitdir. Bütün, yəni döşəmə, hamısı isti döşəmədir. Bu hissədə evimizin qonaq otağı yerləşir. Qonaq otağının baş tərəfində mətbəx yığılıb. Modern üslubda təmir olunub evimiz. Keyfiyyətli materiallardan istifadə olunub təmir tikinti zamanı. Evimizin buradan, yəni pal-paltar sərmək üçün yer nəzərdə tutulub evin arxa yan hissəsinə keçmək mümkündür, gördüyünüz kimi. Evimiz 5 otaqdan ibarətdir. Hər iki mərtəbədə samzə, burada yataq otağı. Kubçalıdır. Yerləşir Xırdalan şəhərində. İkinci milyonlər məhəlləsi deyilən ərazidə. Hündür və qura ərazidir. Çox gözəl yerdə yerləşir. Otaqları iridir. Ev özü də böyük evdir. Həqiqətən də otaqların ölçüləri kifayət qədər geniş ölçülərdədir. Qiymət 155 min manatdır. Endirim nəzərdə tutulub. Əlaqə saxlayıb, gəlib baxa bilərsiniz. Sağ olun.